Bilasuvar rayonunda güllələnmə olub, hadisə rayonun Günəşli kəndində qeydə alınıb. BBC gilə qonaq gələn 7 yaşlı Bəxtiyar Gözəlov evdə olan ov tüfəngi ilə oynamaq istəyərkən ehtiyatsızlıqdan atəş açıb və güllə BBC qızı 9 yaşlı Səbinə Qasımovaya dəyib. Nəticədə uşaq elə hadisə yerində dünyasını dəyişib. Faktla bağlı Bilasuvar rayonu polis şöbəsində cinayət işi qaldırılıb. Nə atası evdə olub, nə anası. Uşağın hər ikisi işdə olublar, çöl adamıdırlar da, çöldə işləyirdi. Onlar da uşaqlar evdə oynayırlar, ov tüfəngi evdə olub, gəlib patronu qoyub uşaq silahın içərisində 16 təkillə kalibri içərisində. Və bunu belə çıxıb uşağın başına, burdan belə bir 1 metr ardası məsafədə.